Sevaham şair yazıb ki, Aha. belə baxış olmaz, Oo. Aha. belə göz olmaz. Allah, Ya gözlərə bax. Nə gözəl bu baxır. həcib. Belə atəş olmaz. Belə köz olmaz. Allah, gözlərə bax. Nə gözəl baxır. Göylər ulduz verib, ay verib ona. Çok sağ ol. Yerlər ulduz verib, çay verib ona. Peyğəmbər nurundan pay verib ona. Allah, gözlərə bax. Nə gözəl baxır. Haqqın dərgahından enən işıqdır. Ömrə naxış vuran bir yaraşıqdır. Mən gül ağacıyam, o sarmaşıqdır. Allah, gözlərə bax. Nə gözəl baxır. Bilmirəm nə zaman qarşıma çıxdı. Qarımı əritdi, dağımı yıxdı. Mən canı cəhənnəm, millət yazıqdır. Allah, gözlərə bax. Nə gözəl baxır. Sarayam, daşlarım tökülüb gedir. Ciyərim canımdan sökülüb gedir. Mən ağlar qalmışam, o gülüb gedir. Allah, gözlərə bax. Nə gözəl baxır. Baxışlar nə qədər həlim olarmış. Gözün zarafatı zülüm olarmış. Zülümün axırı ölüm olarmış. Allah, gözlərə bax. Nə gözəl baxır. Ürək 100 parçadır, könül 100 para. Bir gözəl gözündə çəkildim dara. Öldürməz, öldürməz əlindən, canım qurtara. Allah, gözlərə bax, gözlərə bax. Nə gözəl baxır. Nə gözəl. Bravo. Taleyin qisməti rast saldı bizə. Yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, Sessizlik çok sağ ol. bu tellər mənimki olmayacaqsa, sən Allah özünə öyrətmə məni. Hicran qoxusuyla göynətmə məni. Əlimi saçına öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Teşekkür ederim. Üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm. Biraz da sadəlöv uşaq kimiyəm. Bala anasına qovuşan kimi. Leylək yuvasına yovuşan kimi. Mən də adama tez yovuşanam. Aa, sen sipariş vermişsin. Sevgi ateşindən tez alışanam. Babam. Amma ki sevməyim çox çətin olur. Sevgidən dönməyim çox çətin olur. Hello, Öyrətmə teşekkür ederim. Öyrətmə mənə. Bəlkə gözləmirdik bu xoş görüşü. Teşekkür ederim. Çok Yaman sağ ol. qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığım, heç həndəvərində dolanmadığım gəlib birdən sənə nə şirin olur. Ömrünün içində ömür də olur. Bu şirinim acı olacaq isə, bu qismət çiçəyim solacaq isə, öyrətmə özünə. Öyrətmə mənə. Könlümdə yerin var, qopmaz yerindən. Bir əkiz ləçəyi, haça budağı, ayırmaq olmursa biri-birindən, ayırmaq olmursa biri-birindən, məni də ayırmaq çətindir axı. Öyrətmə özünə, öyrətmə mənə. Yox buna taqətim, yox buna tabım. Əlimi əlindən üzmək əzabım. Sonra bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınıqları var. Hicranın köz basmış yanıqları var. Harda olsa gəlib tapacaq səni. Yaxıb yandıracaq bu ocaq məni. Gəl mən özünə öyrətmə belə. Əlimi əlinə öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Bravo, bravo. Eşək İmran bəy. Seyva xan, bizim başımız qarışıb orada neynirlər? Aləm dəyib bir-birinə. Da nə istəyirsiniz bu qədər atmısınız? O dumana da saldınız. Ey camaata hər şeirdə dizdirirsiniz, həm də udursunuz. Aa, Belədir də. Joseph, Joseph get hədiyyəni at. Yaxşıdır. Yaxşılıq eləmək budur bax. Yaxşılıq deyil ki əlinizdən. Hə, valla yaxşılıq deyil ki əlimizdən gəlsin. İndi bizim babamız var, onun bir sevdiyim şey var. Bu dünyanı unudaram. Gülüm sənin qucağın. Onun şeir şəklindədir. Zəhmət olmasa. Bəhmən Vətənovdan şeir. Dilim sənin qucağında. Dilim, dinim, dinim. Dincəlim də yəni. Hə. Mən cənnəti bu sanıram. Gülüm, sənin qucağında. Bihuş olum, qoy lal olsun. Dilim sənin qucağında. Tapsa məni qəza, qədər. Ömür günüm keçsə hədər. Xoşdur mənə çəksəm əgər. Zülüm sənin qucağında. Oba! Ya vədəni bu yaza ver. Ya bəhməni güdaza ver. Heç olmasa icazə ver. Ölüm. Ölüm sənin qucağında. Heç olmasa icazə ver. Çox sağ olun. Təşəkkür edirik. Buyurun, mən təşəkkür edirəm.